Yevlakhda Saxtapolis tutulub. Mingəçevirdən Yevlaxa gəlib özünü polis əməkdaşı kimi təqdim edə rəilli sakinə dələduzluq edən vasıfaq verdiy ev rayonun polisinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. İnsanların etibarından istifadə edən Mingəçevir sakini onların problemlərini həll edəcəklərinə söz verərək müəyyən məbləğdə pul və qızıl zərgərlik əşyalarını mənimsəyib. Saxlanan şəxs dinləmə zamanı əvvəlin etiraf edib vasıfaq verdiy Mingəçevir, Bərdəzərdab və Balakən rayonları arasında da analoqu cinayətlər törətdiyini istisna edilmir. Onlar əməllərə nəzər çəkənlər Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə həmçinin Göyük rayon polis şöbəsinə məlumat verə bilərlər. Mingəsev şəhər sakini Hakverdiyev Vasif Asif oğlu, Yevraq şəhər sakininə özünü polis əməkdaşı olaraq təqdim edib aldadaraq, onun üzləşdiyi problemləri aradan qaldıracağı vədiilə 750 manat dəyərində olan qızıl boynbağını və 200 manat nağd pulunu alaraq tələuzzuq yolu ilə əlaqəsilmişdir. Fakla bağlı yevraqran politsiya şöbəsinin istina kölməsində araşdırmalar davam etdirilir.